Azərbaycan tarixində ən qalmaqallı rol oynamış xanım İnanc Xatun. İnanc Xatun Rev İsfahan hakimi Hüsaməddin Sunqur bəyin qızı idi. O 1160-61-ci illərdə öz oğulluğu Arslan Şahı Səlcuq taxtına əyləşdirmək istəyən Şəmsəddin Eldənizə qarşı çıxırdı və Arslan Şahın qardaşı Məlik Məhəmmədi Sultan taxtına oturtmaq istəyirdi. Lakin 1161-ci il Həmədan döyüşündə məğlub olur və qızı İnanc Xatunu Şəmsəddin Eldənizin oğlu Məhəmməd Cahan Pəhlivanı ərə verir. 1186-cı ildə Məhəmməd Cahan Pəhlivan ölənə qədər ondan bir xəbər olmur. Yəni qaynaqlar bu haqda çox az məlumat verirlər. İnanc Xatunun Cahan Pəhlivandan 2 oğlu olur. Qutlu İnanc və Əmir Əmirhan Ömər. Cahan Pəhlivan öldükdən sonra hakimiyyətə Qızıl Arslan çıxır. Lakin Qızıl Arslanın hakimiyyətə çıxması İnanc Xatunu sakitləşdirmir. O, öz oğlanlarını taxta çıxartmaq üçün hərəkətə başlayır və Arslan Şahdan sonra taxta çıxan 3-cü Toğrul'la birləşir və Qızıl Arslana qarşı mübarizəyə başlayır. 1187-ci ildə onlar arasında dağınıqlıqdan istifadə edən Qızıl Arslan İnanc Xatunu reyə sıxışdırır. Burada İnanc Xatun onu çox yaxşı qarşılayır və onun tərəfinə keçdiyini bildirir və onunla izdivas təklif edir. Qızıl Arslan onunla evlənir və oğlanlarına vəzifə verir və 3-cü Toğrulu təhliyir və 1190-cı il Həmədan döyüşündə onu məğlub edir və həbs etdirir. Özü isə həmin il Bağdad xəlifəsinin razılığı ilə sultan elan olunur. Lakin İnanc Xatun öz oğlanlarını hakimiyyətə gətirmək üçün hərəkətə keçir və Qızıl Arslanı zəhərləyir. Bundan sonra Eldənizlər dövlətində ara müharibələri daha da dərinləşir. Belə ki, 3-cü Toğrul da həbsdən qaçır və onun oğlanlarına qarşı çıxır. Bunlar bir-birləri ilə mübarizə edərkən 3-cü Toğrul Xarəzmşahlarla ittifaq bağlayır. Bundan xəbər tutan İnanc Xatun 1193-cü ildə ona evlilik təklif edir. Toğrul bu evliliyi qəbul edir. Onlar evlənirlər. Lakin Toğrul xəbər tutur ki, İnanc Xatun onu zəhərləmək istəyir və məhz bu səbəbdən İnanc Xatunu özü əvvəldən bəzi məlumatlara görə zəhərləyir, bəzi məlumatlara görə isə boğdurur. Bununla da İnanc Xatunun dağıdıcı fəaliyyəti sona gedir. Məhz bu xüsusiyyətlərinə görə də İnanc Xatun Azərbaycanın orta əsrlər tarixində ən qalmaqallı xanım hesab edilir.